Qədim musiqi alətləri xalqın tarix, mədəniyyət və mənəviyyat abidəsidir. Xalqımızın milli ruhunun aşılanmasında qədim musiqi aləti olan Azərbaycan tarı xüsusi əhəmiyyət daşıyır. Böyük Azərbaycan sənətkarları tara çox yüksək qiymət verib. Fikrət Əmirov deyirdi ki, tar simləri xalqın ürək telləri ilə həmahəng səslənən çox qiymətli bir musiqi alətidir. Mikail Müşfiq isə olduqca məşhur şeirində yazırdı. Oxu tar. Səni kim unudar? Öyrənirəmi izləyirsiniz? Əgər verilişimizi sona qədər izləsəniz, siz də tar aləti onun ifaçılıq sənəti haqqında öyrənə bilərsiniz. Əziz tamaşaçılar, artıq məlum olduğu kimi bugünkü iştirakçımız tar ifaçılıq sənəti ilə bağlı öyrənəcək. Amma o hələ öyrənməyə başlamamış, gəlin biz onun kimliyi ilə bağlı öyrənək. Bunun üçün isə sujetə baxırıq. Yaqublu Yusif Ağanuroğlu 2003-cü il avqustun 2-si Xaçmaz şəhərində dünyaya göz açıb. Ailədə 5 nəfərdilər, 2 bacısı var. Anası Dilbər Evdar xanımdır. Atası Ağanur isə Qarabağ müharibəsi veteranıdır. Yusif artıq 5 ildir ki, Xaçmaz şəhərində yerləşən musiqi məktəbinin tar sinfində oxuyur. Bacısı Ulduz isə həmin məktəbdə qarmon sinfində təhsil alır. Bacı-qardaş bax beləcə kiçik bir ailə ansamblı yaradıb. Ailə üzvləri üçün isə onları dinləmək böyük həzdir. Yusifin digər bacısı Səadət isə xalçaçılıqla məşğuldur. O boş vaxtlarında anası ilə birgə xalçalar toxuyur. Yusif musiqiyə böyük maraq göstərsə də, dərslərindən də geri qalmır. O həm də dərs əlaçısıdır. Hesab edir ki, sənətin sirlərinə yiyələnmək üçün usanmadan öyrənmək lazımdır. Elə bu hissə ilə az sonra paytaxtda bizimlə bərabər olacaq. Əziz tamaşaçılar, artıq bugün öyrənməyə gələn iştirakçımız, bugünkü qəhrəmanımız Yusif mənim yanımdadır. O, atası Ağanurla Xaçmaz şəhərindən birbaşa öyrənməyə paytaxta gəlib. Mən salamlayıram sizin hər birinizi. Ağanur mənim, xoş gördük. Sağ olun, çox sağ olun. Xoş gününüz olsun. Yusif, xoş gəlmişsiniz. Sağ olun. Necəsiz? Yaxşı. Ağanur müəllim, necə gəldiniz yolu? Çox rahat, çox əla, çox yaxşı. Ki o qədər də uzun məsafə deyil Xaçmazdan Bakıya? Yox, yox, çox yaxın məsafədir. Çox əla gəldik, çıxdıq. Qismətinizə də bugün hava kifayət qədər günəşlidir, rahatdır. Bəli, bəli, elədir ki var. Yusif, necə hiss edirsiniz özünüzü? Həyəcanlısınız az sonra baş tutacaq görüşə. Bəli. Uğur olsun. Sağ ol. Yusifin gələcəyini siz bir ata kimi necə görürsünüz? Yəni, hansı hisslər bugün bəxş eləyir sizə onun bu sənətə meyil göstərməsi? Ümumiyyətlə, Yusif musiqi ilə çox yaxşı dərindən məşğul olur. Müəllimləri də yaxşıdır. Əsasən, mən qeyd edirəm orada Müşfiq müəllimi. Çox gözəl məşğul olur və xüsusi olaraq onunla ayrı da nəinki məktəbdə, hətta evdə də, öz evində də onunla məşğul olur. Çox sağ olsun, mən minnətdarlığımı bildirirəm ona da və eləcə də sizin kollektivə deyək ki, bizi gəlib burada məsələn gəlişimizi qeyd edirsiniz, lent alırsınız. Çox sağ olun. Amma bugün onu kim öyrədəcək? Bugün onu çox dəyərli bir sənətkar öyrədəcək. Mən hələ açıqlamaq istəmirəm. Az sonra biz yollanacağıq Milli Konservatoriyaya və orada çox dəyərli bir ustaddan dərs alacağıq və ümid edirik ki, bugün aldığı dərs, bugün öyrəndikləri Yusifin bundan sonraki o yaradıcılıq yolunda ona çox yaxından kömək edəcək. Hazırsınızsa gedək. İnşallah.
Dostlar, artıq beləliklə Milli Konservatoriyadayıq. Çox möhtəşəm bir tiklidir və ümid edirik ki, elə bizim bugünkü çəkilişimiz də çox möhtəşəm olacaq. Odur ki, Yusif və onun atası Anur müəllim. Biz yollanırıq dərsə. Mən isə nəzərinizə çatdırım ki, bizim çox görkəmli tarzənimiz, çox dəyərli ustad Vamiq Məmmədəliyev bugün bizim iştirakçımıza öyrədəcək. Gedək. Salam, hürmetli tələbələr, hoş gelmişsiniz. Bugün qonağımız da var. Haçmaz rayonundan gəlib. Yəni ki, bugünkü övgənin verilişinə mən hamınızı izləməyi dəvət edirəm və çox maraqlı verilişdir. Gələcək nəsillər üçün bu bir örnəkdir. Abola, sən adını bilirəm Yusif, familiyon nədir? Yaqublu. Yaqublu, əsr Azərbaycanın familiyası. Yaqublu Yusif. Yaxşı, neçə yaş onun var? 12. Orta məktəbi neçə ilə oxuyursan? 7-də. Bəs Musi məktəbində? 5-də. Müəllimin adı nədir? Müşfiq Nəymət. Neçə ildir tarı çalırsan? 5 il. 5 il. Aha, 5 il tarı çalan tarı çalmalıdır. Bu tarı sənin üçün kim alıb? Müşfiq Nəymət. Müşfiq Nəymət, müəllimin alıb. Yaxşı, bu tarı tutursan, bak tarının neçə ilə pərdəsi var? Tut tarı 22 böyle. 22 dənə. Bəs bu tarın neydi? Çanaq var. Hansı çanaq? Böyük. Böyük çanaq, kiçik. Bəs bu nədir? Aşıq var. Kəlləsi, kəllərin üstündə aşırılır. Əlindəkinin adı nədir? Mizrak. Neçə simi var? 15. Simləri say, ağ sim. Ağ sim, sarı sim, kök sim, ulaq sim, bir də ki, zəng sim. Zəng simlər, yaxşı. Bəs bunun adı nədir? Xərək. Xərək. Bəs bunun adı nədir? Bax, simləri tutub ha. Buna nə deyirlər? Bu da simi tuturdu. Buna deyirlər dal xərək. Bu üz xərəkidir. Buna örgən. Buna nə deyirlər? İçərisində o taxta var ha, bax bu. Bu desəm qolu, hə, tarım qolu. O taxta var, gedirə, bax tarın içərisində. Buna nə deyirlər tarın? İç qol. Buna deyirlər iç qol. Bu görsənəndir, yəni içərdə olan, bax bu ağac var ha, görsənin üstü var, parıldayan. Nə deyirlər ona? İç qol. İç qol. Ay, sonra indi oturuşma fikir verir, bax görürüm nətə oturursan. Tut tarı görürüm nətə, tarı tut. Tarı. Əsas tarı tutmaq deyil, sonra Aysun, bir ayın qabağıdır, bir ayın. Aha, yaxşı. Oradan xoş, uşağın çox xoş təbəssümü var idi. Mən onu elə ilk görüşdən gördüm ki, nəsə bu gələcəyinə bundan nəsə bir şey olmalıdır. Xoşuma gəldi uşağın baxışı, görünüşü, ədəbi ərkanı, əsas ədəbdən başlayan hər şey var idi uşağın. Hansı əsərləri çalışır, not əsərləri? İlkbahar, sonra Oxutar. Oxutar sonra. Oxutar kimindir musiqisi? Oxutar, Üzeyir Hacıbəyoğlu. Səyid Rüstəmoğlu. Sonra hansı əsərlərdir? Sonra bu il hələ ula ikisini keçmişim. Bəs keçən il keçmişsən? Keçən il Neapolitan mahnısı. Neapolitan kimin musiqisi? Çaykovski. Pyotr İliç Çaykovski. Sonra görüş filmindən Vals. Vals. Aha, yaxşı, yaxşı. Başqa iri formal əsər keçməmsən ki? Serenada keçmişəm. Serenada kimdir? Şubertin. Şubertin. Aha, lap yaxşı. İndi bir dənə oxu tarı çal, görüm.
Qayətdir, yaxşı. Hansı muğamları öyrənmisən? Heyrat muğamı. Heyratın nə muğamını? Zərbi muğamı. Zərbi muğamını. Zərbi muğam, ona nə üçün zərbi muğam deyirlər? Onda ritm lazımdır. Ritm var, yaxşı, yaxşı. Müəllim sənin yaxşı başa salıb. Müəllimə mənə təşəkkür deyirsən ki, Vamir müəllim təşəkkür edir ki, müəllim səninlə yaxşı məşğul olur. Onları uşaqlıqdan bilmək lazım. Uşaqlıqdan bilinən şey həmişə beyində həkk olunur, o da ömürlü sənin yadından çıxmır. Həmişə. Bunun içərisi yadında qaldı, buna nə deyilir? İçko. İçko, bəs daldakı nə deyilir? Dalxərə. Dalxərə, yaxşı. Yaxşı. Bunun bəs buna nə? Xoruz. Bu da xərəkdir, xoruz deyilir. Kiçik xərək, xoruz yox. Bu böyük xərək. Bu nə deyil? Kiçik xərək. Xoruz oxşuyur deyə xoruz deyirlər. Kiçik. El deyilir, kiçik xərək. Kiçik xərək. Bəs bunlara nə deyirlər? Bax, bax bunu. Bunlara nə deyirlər? Pərdələr. Bunlar zəngilər. Xərəcik. Xərəcik. Görürsən, bu da üstündə yük gəzdirir də. Buna nə deyirlər? Xərəcik. Yəni ki, balaca yük daşıyan. Yaxşı, bunlar belə. İndi bir muğam görüm. Hansı muğamı sən keçmirsən? Hansı muğamı çalmaq istəyirsən? Şur muğamını keçirik indi. Şur, görüm, nəfər. Baştan çal, sen. Şöyle ver. Əsas muğamda, məsəl üçün, notda belədir ki, orada mizrablar göstərilir, bu altdandır, bu üstdəndir, bu 16-lıq notdir. Muğamda elə bir qayda var ki, məsəl üçün, iki dəfə üstdən vura bilərsən, ki, muğamın öz mizrabları var. Bir dəfə, məsəl üçün, üç dəfə üstdən vura bilərsən, bir dəfə altdan vura bilərsən. Sən şuru başlayanda belə başladın, alt mizrab vurdun. Üstdən vurdun, bunu. Sen bunu vur. Bu görün. Bak. Vur görün bir de. Bir de çal görün. Tutarı yaxşı. Aha. Üstten vurun. Sol ya üstten. Aa so bak. Şimdi burada bir de lal var mı bak. Sonra. Vur. Sen bunu alt üst çalarsan, bak bunu alttan görür. Ay soğul. Yum. Yum bunu alttan. Ah şimdi doğuna. Şimdi bu. Yaxşı, yaxşı bunu alttan düşsün ahirinci bizi. Ders prosesinde ben həmişə çalışıram ki, uşağın üstüne düğüm diyandım. Esas mizrablarının düzlüyünə. Alt üst mizrabların düzlüyü, həm də barmaqların aplikatura qoyulma qaydası. Əsas çalğı da bu şərtdir. Əgər bunlar yerində olmasa, o gələcəyinə onu çətin yığışdıra bilər. Ona görə bunları müəllim kimi mən onlara həmişə diqqət yetirirəm. Ay, şuna bak. Görürüm. Yo, sən də burada bunu çağ. Sor. Mən də dalğa birləşdi. Bunu üstə. Aha. Va. Bağla sesi. İkinci parmağı.
işlər bayağı gedik. Qula. Atdan bir də. Dosoy. Sən vərdiş eləməlisən. Sən musiqi məktəbində buğam ümumiyyətlə sizdə biraz yevzam keçirilir. Mən də musiqi məktəbində işləmişəm. Uşaqlar üçün çətindir biz rablar. Amma mümkün qədər biz rabları düz. Sonra sənin gələcəyin var, sonra orta ixtisas. Sonra necə bax, konservatoriya varsa burada büyün. Milli konservatoriya da. Bura. Çox müqəddəs bir yerdir. Sən gəlib burada, müəllimlə burada, yəni ki, mənim tələbələrimlə tanış olmuşsan da. Bu sənin üçün böyük bir fəxrdir. Bir gələcəyinə sən də arzu edirsən ki, ya sən də buranın tələbəsi olasan. Bəli. Çox gözəl. Buranın tələbəsi olmaq üçün nə eləmək lazımdır? Yaxşı olmaq. İşləmək lazımdır. Gecə gündə neçə saat tərs alırsan? 1 saat. Nə qədər? 1 saat. 1 saat, vay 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 vay. 1 saat azdır. Azından 3 saat. 3 saat, 4 saat. Gerek idman kimi evvel not məşğələlərini çağır, sonra muğamı çağır. Düşür muğamı keçmişsən. Şunu şöbələrini say mənim üçün görür. Birinci hardan başlayır şu? Bərdaş. Bərdaş sonra? Maye. Maye sonra? Sonra? Bizi görüb, bərdaş maye, şu Şahnaz, Bayatürk, Musi Məktəbində sonra şura, şura ayaq. Müslüm ehtiyaclarında az keçirlər müqamını. Çünki uşağın yadında qalsın. Çünki bu uşaq hələ onun siz o yolları keçmişsiniz, ya vaxt Əlün yaxşıdır. Əllərin yaxşıdır. Biz rablarla fikir verir. Həm də çox çalğılara qulağız. Sən hansı tarzənləri tanıyırsın? Sərvər İbrahimov. Aha. Ramiz Quliyev. Ramiz Quliyev. Səyid Rüstəmov. Şəhər üçün onu dəstəkar. Hacı Məmmədov. Hacı Məmmədov. Sonra Hacı Məmmədov. Sonra Əhsən. Əhsən. Dadaşov. Dadaşov. İndi sən bunları üçün. Bak bizim, əmən sonra, əbiyyə sonra deyərsin. Sonra qulaq, bizim axı klasik tarzənlərimiz olur. Məsəl üçün bizdə klasik tarzənlərdən olub Sadırcan. Sadırcan. Bizdə Sadır deyirlər. Sadırcan. Yəni Sadırcan kimdir? Sadırcan bu tarı bizə gətirib indiki dövrə çatdıran Sadırcan olur. Qabaq tarı belə çalınırdı. Düz üstündə çalınırdı. Belə qoyurdu ayağı da. Sadırcan elə bir kanal düzəltdi ki, o tarı sinədə çalmaq mümkün olsun. Burada artıq pərdələr çox olur. O pərdələri kəsdi. Qabaq 4 dənə sim var idi burada. Simlər əlavə elədi. Qabaq 4 simi, 5 simi, 4-5 simi. Sonra əlavə elədi burada zəng simlər, kök sim, lal sim. Başa düşdüm. Bunları əlavə elədi. Tarım biraz da imkanları. Nə oldu? Genişlik. Ona görə tar aləti bizdə elə bir alətdir. Bu 22 pərdədə bütün dünya musisini, bax bu 22 pərdə ilə çalmaq olur. İstəyir Rus bəstəkarları, Avropa bəstəkarları. Yəni bu 22 pərdədə səs düzümündə burada bütün nokta hamsi thank you.
yaxşı. Bu əvvəlin öbürü cümlənin səhv çalmışdı, burada düzəltsin. Bir də çalırlar da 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 da. Ümumiyyətlə, hamıza mən deyirəm, bir əsər çalanda, bir mahnı çalır. Bizim bütün deməli ki, əsərlərimiz hansı muğam üzərində? Bu hansı muğam idi? Bu müzər hansı muğam idi? Bizdə əsas muğamlarımızı bir sanısı var ki, hansıdır? Rast, Rast, Bayat Şıra, Rast, Seyya, Rast, Seyya, Rast, Şur, Seyya, Rast, Şur, Seyya, Çağırga, Bayat Şıra, Humayun, Şüştə. Yaxşı, bunlar əsas yetdi muğamlar, yaxşı. İndi olar sən bir xal mahnısı, bir də sizinlə, siz də örgənin, bilirsiniz onu, amma ki, bir yerdə örgənək. Məsələn, bizdə köylə bir xal mahnısı var, yaşılı baş sona. Ona görə örgənək bir yerdə görək, qulaq asın. Bunu Seyya üstündə örgən. Qulaq asın. Axıcılığı var burada, görürüm, bak. Haradan başlayırıq, parın hansı notdan? La? La. La bemol, buyur görürüm. Görürüm. O regiondan asılı deyil, bu uşaq rayondan gəlib, ya Bakı musiqi məktəbidir. Yəni ki, xoşuma gəldi, götürmə qabiliyyəti yaxşıdır. Yaxşı bizdə suluq deyirlər də, yatdı, götürmə qabiliyyəti yaxşıdır. Çatışmayan cəhət odur ki, mənə dedi ki, gündə bir saat tarçalıram. O deyir, gündə üç saat hələlik, üç saat məşğul olsun, çatışmayan cəhət az məşğul olsun. Bizim xalq müzisində isti rənglərdə, dəramərlərdə, bütün cümlələr 2-2 çalınır, qoşa. Onu yadımda saxlanmışam. Bəzi vaxt görürsən, müəyyən televiziyada, konsertlərində biraz vaxt darlığına görə bir-bir çalırlar. Amma qanunla, bunların, məsələn, heyratı çalırsan, hamısı 2-2. Hamısı qoş. İndi uşaqlar, siz görək bunu, hamısı bir yerdə çalar, bunu görə nətər çıxır. Görək. Məynə. Var hansı, bir düşün seyyahı, xaric seyyahı, bu soy seyyahı. Buna Haşim seyyahı da deyirlər, o vaxtı Haşim Kələntərli olub, burada seyyah oxuyub. Ona görə Haşim seyyahı və yaxud buna deyirlər Soyunqulu seyyahı. Sənəti sev və mən bilirəm, Xaçmazda bir şəhərdən uzaq yerdə, amma orada yaxşı müəllimlər var, mən bilirəm, mənim tələbələrim var orada. Çalış sənətin sirrlərini öyrən. Tarix sev. Tarix həmişə gerək, musiqini sevmək lazımdır. Həyatda
sənə uğur arzulayıram. Bu gün sənin üçün qoy həmişə elə bir yadda qalan gün olsun. Oldu oğul. Mən dərsin gedişatına baxdım və musiqiləri ümumiyyətlə ondan soru-sualı dinlədim. Bu mənə çox xoş təsir elədi. Nə üçün? Ona görə ki, mənim oğlum Yusuf 12 yaşında belə bir ustadla, ustadın şahidi olmaq şərəfinə layiq oldu. Və bunun üçün bütün sizlərə, bütün burada əmək olan bütün bu insanlara çox təşəkkürümü bildirirəm. Vamiq mənimə xüsusi olaraq təşəkkür bildirirəm ki, belə bir ustad mənim oğluma bu yaşında öz dərsini keçir. Mən Vamiq müəllimi efirlərdə görmüşdüm, tanıyırdım. Ancaq lap yaxşı oldu ki, bu günlərdə gəldim, belə canlı gördüm. Və mən ondan öyrəndiklərimi heç vaxt unutmam. Gələcək nəslə tövsiyəm budur, sənət öyrənən istəyir hər hansı bir alət, tək, tar, kamança, balaban. Əvvəl ailənin sözünə qulaq asınlar. Əsas hər şey ailədən gəlir. Müəllimlərini sevsinlər. Müəllimi uşaq sevməsə, o gəlib müəllimi görmək üçün darıxmalıdır. Biz belə olmuşuq. Müəllim onun üçün böyük bir idealdır. Ona görə müəllimlərini sevsinlər, valideynlərinə hörmət eləsinlər. Və sonra yavaş-yavaş, həm də ki, sənət bir günün, üç günün, beş günün işləyir.